doğma nəfəsi necə də böyükdür köksündə ürək. Qaranlıq şaxşamı soyuq küləklər, körpə ürəklərə gətirəndə qəm. Onun bir sözü ilə açar çiçəklər, nura qərq olardı elə bir aləm. Min nəğmə gələrdi qulağımıza, daim çiçəklənən könül bağında. Elə bir çıxırdıq təzə bir yaza, soyuq can sıxıcı qış otağında. Körpə ürəklərdə günəş tək yanan, çətin sınaqlarda məğrur dayanan, istəyi arzusu uşaqlığın ümman, həyatın əlizə sözü deməliyim. Odur insanlara düz yol göstərən, gözünün nurunu gözlərə verən, həyatda erini, doğrunu görən, həyatın möhtəşəm düzü deməliyim. Ehilli sözlərindədir, elə bir çıraqdır müəllim ömrün, işığı bir nəslin gözlərindədir. Əkdiyi pöhrələr gül açan zaman, təzədən doğulur, yaşayır insan. Gözəl arzuların qoydursun sənin, ey əziz əbədi ilk müəllimin. Mən sənin ömrünü nəyə bənzədim, nərdəyim səndəki yanan ürəyə. Neçə gül balanın tutub əlindən, çatdırdım bir parça halal çörəyə. Müəllimlik müqəddəs bir sənətdir həyatda. Müəllimin hər sözü həqiqətdir həyatda. Üz gözü pal-paltarı, mürəkkəbli körpələr, ilkin vətən sözünü müəllimdən öyrənir. Məyəndə nə vətən sevgisi, nə vicdan olar. Odur bu həyatı bizə sevdirən, sevgi ilə səhrada gülistan olar. Elminlə ömrünə naxışlar toxur, elmdir bir anda var edən yoxu. Tanrı Peyğəmbərə buyurdu oxu, oxuyan faydalı bir insan olar. El oba fəxr edər igid oğulla, nizami yüksələr ağıl anılla. Gedərsən müəllimin saldığı yolla, çətin ki o yolda çənduman olar. Sen şirin yollarda, dönüp şurada küçük kıza, sevinciler yürüyen, doğanetler yollarında, dinler senin sözlerinden, gizli gizli gülerdik biz, dünyadaki laf verecek, bu günleri anlayacaksın. Bağbandı, elinde meyvesi barı. O sirri dünyadır, hocadır adı. Evine, yurduna şöyledir müəllim.